Şunu düşünmeye göz ağrı. Əziklərini hamısını götürmüşəm. Əgər təsadüfi halda görmədiyim olarsa, o zaman da yenə də götürəcəm. Çünki götürmədikdə qabığı soyulur və çox pis olur. Və burada yerdə qalan bu qədər göyənmə isə daha sonra kompot edəcəm saplağı ilə birlikdə. Və nəzərinizə çatdırım ki, mən alanda 4 kilo almışdım 50 qəpikdən. Dayı məhvi pişirəm deyən zaman biraz da artıq üzərinə əlavə etdi ki, yəni mənim balonum əskik olmasın deyə üzərinə biraz daha əlavə etdi. Demək olar ki, 4 kilo yağım mənə verdi. Mən də 2 manat vermişəm. Və baxın, bundan da görsünüz olmaz. Və burada bu qədər çıxdı. Yerdə qalan 3 kilo qalıb burada. Və 3 kilodan isə indi mən qəhvə bişirəcəm. Mənə elə gəlir ki, hamısını təmizlədim. Əlimlə bu şəkildə edirəm ki, təsadüfən əgər varsa, əzilmişim, mənim görmədiyim varsa, mən həmən oradan çıxardım deyə. Amma yoxdur, mənə elə gəlir ki, indi yenə yuduqda baxacam ki, gün qarşıma çıxırmı. Və belə, indi isə aparıb yumağa. Artıq güvənlərini yumağa baxacaq. Yaxşı-yaxşı bir şəkildə güvənlərin hamısını yiyəcəm. Güvənin daha təmiz olmasını istəyirsinizsə, əksizləyiblər. Xalışın, içki suda yiyin. Çünki acər soyuq suda yiyorsanız, onun rənginin üzərində ağ olabilirsiniz. O getməyəcəkdir. Ona görə içki suda yiyorsanız, çox gözəl tərtəmiz olacaqdır. Və belə yuduqdan sonra sücretdən də yuya bilərsiniz. Sücretini idarə edəcəksiniz. Nə qədər arsaq rəngində baxın suyun rənginə. Və bu şəkildə hamısını yuyur. Yerdə qalan göyəmlərimi isə yenidən bir qaba əlavə edirəm. Və bunu da yuyaraq kompot edəcəm. Həmən göyəmlərimi yuyaraq. Və artıq görürsünüz, mən yüyəmləri, saplaqları və yarpağı ilə birlikdə kompot edirəm və üzərində həmçəki ənənəyə uyğun olaraq qazanı, meyvəni ölçüsünə uyğun olaraq götürmüşəm və üzərində qazanı dolanır qədər bir əlavə edirəm. Tam şəkildə qazanı dolduqdan sonra qazanı üzərinə qoyuram. Artıq qazanım doldu və qazımı üzərinə qoyacaq. Və qazanımı qazın üzərinə qoyduqdan sonra qazının altını açıram və qapağımı qoyacaq. Gözləyəcəm, kompot qaynasın, tam şəkildə rəngi çıxsın, daha sonra inşallah görüşəcək. Duzluyuz, istafduyuz, daha sonra gördüyünüz kimi bu içi sökülənsin. Əgər ki, istəsəniz qoyun tam şəkildə qızarmasını, o zaman altını qoyacaqlar. Əgər istəməsəniz, bankada qoyabilirsiniz. Bu arada mən sizə sökülənməyi alabilirsiniz. Ona görə sizə göstərdim ki, artıq suyu yavaş-yavaş içilməyə başlayıb. Bu, biraz qızardıqdan sonra toyuğunu götürəcəm və götürdükdən sonra isə
onun yağında artıq yağ yığılmışdır. Çıxıb görürsünüz. İçərisində bir qədər olsa yağ əlavə etmişəm. Və yağa çıxıb indi onun tortun zəifləsini onun yağında qalanını pişirəcəm. Gözdə qalqızası göstərəm və baxsanın necə işləyəcəm. Təbii bu əyətlərdə mikrofa qapağını örtür ki, mən açdım ki, siz hər üçün paylaşım deyə. Bir üzümünü də yavaş-yavaş uzatmağa başlayacağım. Hər iki üzümünü uzatdıqdan sonra yerdə qalan yağın təkində masalını bitirəcəm. Bu ağaqda bir yaxşıdan hüqsə verəcəm də gedirəm. Artıq toyumuz pişdi və boş qapıları yığdı. Və artıq görürsünüz, burada həm burada qalan hissə, həm də toyuğun çöpünün qalı var. Və bu hissələrdə belə etmək istəmən götürürəm ki, qalan yerdə qalan hissəyə isə makaronu əlavə edirəm. Toyuq yağında pişən makaron, əmin ola bilərsiniz ki, çox ağır dadlı olur. Və daha sonra isə duzunu əlavə edəm üzərinə və sarı kökümüz ölkəcə stok da əlavə edə bilərsiniz. Və daha sonra isə qovu yağ qovulacaq və üzərinə su əlavə edəcəm, çalışın su əlavə edəcəm, isti su əlavə edin və gözünüz ki, yağın həm də sarıcının gəzi qarışdırdım və həmçinin bunda içərisini saxlamışam ki, dad versin deyə. Daha sonra isə çaydan su əlavə edirəm. Də bir az qarışdıracaq. Və qarışdırdıqdan sonra altını vaxtla qoyuruq və suyunun keçirməsini gözləyirik. Suyu çəkiləndə artıq makaronumuz hazır olacaq. Və altını da baxımda həmçinin böyüdürük ki, makaron şişsin və tez bir zamanda hazır olsun deyə. Hələn deyən kəsib göstərəm sizə pişi. Siz də bu şəkildə pişirsəniz, əmin ola bilərsiniz ki, həm rəngi gözəldir, həm də qadı çox sıxıdır. Yəni ki, qaymaqdan hər üçün ehtiyacınız yoxdur. Çünki toyuğumuzun yağı var idi və o yağda mən pişirmişəm. Makaronu tam şəkildə pişdiyinə görə biraz da qalış.
deyib servis edən zaman mənim üçün daha rahat olsun istəyirəm. Şəkildə etməmişdim, videomda yoxdur və indi bunu da uyğun içərisinə əlavə edəcəm. Məhləmizdə nar ağacı var, indi mən beni dəyəcəm, görüm, nar yetişibmi? Kəlimə nar düşüb. Kəsəcəm görüm, bu necədir, biraz ağdır görsənəm burdan. Kəsdim belə, kəsi tam qızanı ağdı, amma turuşdu. Əsli mən istədiyim nardı yəni. Məsələn, göyəm yeyilib, içərisində belə şirəsi qalıbsa əgər, o zaman nədə istifadə edərsiniz, kekistərdə, pirqlarda, hər şeydə istifadə edək, amma isti olan vəziyyətdə hər gün keksimək mümkün deyil. O zaman nədə istifadə edik? Təbii ki, kompotda istifadə edik və belə ki, biz içərisində kədər göyəmini saxladım ki, yəni biləsiniz ki, bu göyəm vəhbəsinin şirəsidir. Və bu içərisindəki göyəmləri götürük və daha sonra isə yerdə qalan belə şirəmiz varsa, o zaman kompot edirik və içirik. Və birazını mən tökürəm. Mənə gəşir, hamısı bura çoxdur. İndi eləyək, baxaq. Və birazını tökdükdən sonra üzərinə su əlavə edirəm. Nədənə çatdım ki, bunun kompotu çox ləzzətli və çox dadlı olur. Əminəm ki, etsəniz heç vaxt peşman olmazsınız. Və belə tökdükdən sonra üzərinə çaydanlar etsi su əlavə edirik. Gözsüz rəngini gözəldir. Çox gözəl rəngi alınır. Eyni zamanda sizə deyim ki, çox gözəl rəngi alınır. Mən az düşdüm, yəni 1 litrə, hadısa 2-3 yemək qaşığı şirəsində əlavə etsəniz, sonra da götəbii ki, çox dadlı kompotunuz olacaq deyə düşünürəm. Yəni, keksə fərq istifadə etmədiyiniz halda, yəni sıraqlarında kompota nalam çox turşiydi deyə mən düşündüm ki, 2 ədəd düzdür, azdır, amma yenə də ona rağmen düşündüm ki, kompot edim. Nar kompotu deyəsən mənim videomda heç yoxdur. Ona görə sizlər üçün nar kompotu etmək qərarına gəldim. Ümumilikdə mən hər zaman nar sezonunda bu kompotu edirəm. Bu il Allah qoysa sizlər üçün nar möhbəsində bişirməyə çalışacağam. Narın necə təmizlənməsi? Mənim nar videolarımda var. 3-4 görə təmizləmək olur. Bir arxasından bıçaq vurmaqla, daha sonra yarı bölünməklə və s. Yəni, var videolarımda. Əgər əvvəlcədən mən izləyənə varsa, oradan baxıb izləyə bilərlər. Və daha sonra sizə deyim ki, narın üst hissəsini mən yurdum və yurduqdan sonra əvvəlcə içini təmizlədim, daha sonra isə qabıq hissəsini xırda qazanın içərisinə doğradım. Əmin olun ki, nar qabığından kompot etsəniz, bütün qurtlarınızı, bədəninizdə olan qurtlar nə varsa hamısını döşdürməyə çalışacaqdır. Çox faydası var, böyükdür yəni.
Və daha sonra isə içərisində mənim bir ədəd limonum var idi. Onu da yuyaq, suyunu sıxaq, limonu da içərisində doğradım. Və bir şaxtalım var idi. Evdə, yəni, biraz da uç səsi dəymişdi şaftalının. Evdə meyvə qabımın içərisindən götürək, onu da kompot etmək və kompotun içərisini tökmək qərarına gəldim. Peki, nar və nar qabığından etsəniz, o zaman biraz çox turş alınacaqdır. Bu arada izləyicilərimə deyim ki, yəni çox turş olanda bəzi insanlar ikiyə bilmirlər. Və daha sonra isə üzərinə ağız dolana qədər qazanlı su əlavə edərək kompotumu qaynatdım. Əvvəlcə turşu, daha sonra isə van odda qaynatmağa çalışdım ki, tam qabığında olan hər bir şey kompotumun içərisində hopsun deyə mən adətən önə vaxtında nanın qabığını çayın içərisində qatıram. Çay dəmlənən zaman çox faydalıdır. Yəni, istifadə edə bilərsiniz. Bu da bir fikir olsun deyə dedim. Düzdür ki, mənim videomda yoxdur. Amma inşallah apelsin qabığı olsa da videomda çay dəmlənən zaman atmışam. Amma nar qabığı məncə videomda olmamalı. Bunu növbəti dəfə ağızdan yanar dərəm. Sürəyində nar vaxtı olanda sezonunda mutlaka sizlər üçün çay dəmlənəndə nar qabığından necə istifadə edəm. Onu da paylaşmağa çalışacağım. Daha sonra isə burada mənim pəpətöynəyim var, mən dipçəkdə yetişdirmişəm. Bu ümumiyyətlə bəzən deyilər ki, dipçəkdə gətin yetişir. Əslində, Allahın verdiyi bir möcüzədir pəpətöyn, öz-özünə yetişən bir bitkidir. Və mən torpağıma yaxşı baxdığım üçün, içərisinə yaxşı baxmaq üçün içərisinə bir stəkan suya bir yemək qaşığı maya əlavə edirik. Bu, əvvəlki video olanda var idi. Yenə də torpağın yaxşı ot verməsi üçün, yəni ondan istifadə edirəm. Ayda bir, üç həftədə bir əlavə edirəm və çox gözəl effekti var və yaxud da ki, arada aptekdə yolunuz düşsə aspirin ala bilərsiniz. Düzdür, mən aspirin istifadə etməmişəm, amma deyilənə görə aspirin də çox faydalıdır. Və gördüyünüz kimi artıq pəpətöyünlərimi də mən doğrayıram. Videom uzun olsa da, yəni qopardıram daha doğrusu dipçəyimdən. Videom uzun olsa da əmin olun ki, sizlər üçün çox faydalıdır. Yəni sonuna qədər izləməyə çalışın ki, nə isə mütləqa əldə etmiş olacaqsınız videolarımdan. Və belə gördüyünüz kimi, mən pəpətöyünlərimi qopartmağa çalışan bir dipçəyimdəkini qopartsam da digərini saxladım. Çünki sizdə üçün tez bir zamanda, yaxın bir zamanda pəpətöyün supu bişirəcəm. Bunu necə bişirəcəyimi sizdə üçün paylaşacam və görəcəksiniz, çox dadlı olur. Digər dipçəyim isə limondur. O da yetişib, inşallah bir dəfə də onu dərəm. Və artıq yığdım pəpətöyünlərimi, görürsünüz. Və həmin pəpətöyündə mənim düzdə əvvəlki videolarımda tam şəkildə əslində var pəpətöyünlə necə gücü etmişəm izləyənlər üçün. Amma yenə də bu dəfə pəpətöyünün faydalarını düşdüyündə semiz otudur bu. Faydalarını bilməyənlər üçün mütləqa dediyimiz yenə də bir xatırladım. Yəni, çünki hələ də pəpətöyünün vəxti qutarmayıb və insanlar faydalansınla tərkibində çoxlu vitaminlər mövcuddur. Və deməli, pəpətöyünü təsəvvür edin ki, mən suya salıb acılığını çıxartdım. İndi videomda görəcəksiniz. Daha sonra isə onu doğradığım zaman o hissəni sizlər üçün paylaşacağım. Görəcəksiniz isə onu içərisində necə ki, hayvada belə yapışqan bir maddə var, yəni o da çox öz küvəyə xeyirdir, faydalıdır, bronxitə öz küvəyə, yəni əsil bizim deməli, dərmanımızdır. Bilməyənə mütləqa faydalanmağa çalışsınlar və tərtəmiz yuduqdan sonra pəpətöyünəyimi istəsəniz aş üstündən də yuyun, çünki içərisində qumlar olur. Və yaxşı-yaxşı yuduqdan sonra bir tavamı əlavə edək, üzərinə su əlavə edirəm.
Pəbi döynəm, o da qaynana qədər mən düşündüm ki, yumurtamı da sındığım qabıma və yumurtamı da sındırdıqdan sonra içərisində həmişəki qaydada duz, istot, sarı kök əlavə edirəm və daha sonra isə gözləyirəm. Bu arada mən sizə deyim ki, içərisinə İndi yəqin ki, videoda onu göstərmişəm. İçərisində mən bir ədəd kalina blanka da əlavə etdim. Kalina blanka döşdüyünüz zaman duz çalışın, az əlavə edin. Mənim o yadımdan çıxmışdı, sonradan yadıma düşdüyü üçün biraz sanki duzu çox olmuşdu kükümün. Amma onu sizə deyim ki, çox dadlı idi, yəni... Bu arada istəsəniz ətli, istəsəniz toyuqlu kalina blanka istifadə edə bilərsiniz bir ədəd olmaq şərti ilə. Və artıq görürsünüz, pəhpə töyümün yavaş-yavaş atlantdan qaynamağa başlayır və suyunun acılığını çıxma hissəsini mən göstərmişəm burada və artıq suyunun, görürsünüz, yavaş-yavaş belə necə deyim sizə, yaşıl rəngi, tünd yaşıl rəngi alınıb və pəpətöyünün də artıq acılığın çıxmağını bilmək istəyirsinizsə, o zaman rəngi dönəndə, belə deyək, və suyunun rəngi də tünd yaşıl olanda artıq pəpətöyünlərimizin acılığı çıxmışdır demək ki, çalışın pəpətöyünü bütöv şəkildə tavaya əlavə edin, çünki əgər bölüb əlavə etsəniz, onun içərisində olan yapışqan bir maddə var ki, xüsusi bir vitamindir, yəni maddə deyəndə xüsusi bir vitamindir və həmin o vitamin əgər bölüb atdığınız zaman, doğrayıb atdığınız zaman o vitamin orada itəcəkdir, öləcəkdir. Bunun əsas, belə deyək də, üşüyüb yeməyimizdə məqsədimiz onu biz bədənimizə götürməmizdir, yəni o vitamini. Ona görə də bölüb atmayın, çalışın bütöv bir halda tavaya əlavə edin və acılığını çıxardın. Acılığını çıxartmadığınız halda pəpətöyünləriniz nəyə vurursunuzsa vurun, çox pis acı dadacaqdır. Bunu da bu arada deyim. Və artıq rəngi dəyişilib, görürsünüz rəngi dəyişilib və mən göstərirəm sizlər üçün. Rəngi dəyişilib, yəni rəngi dönüb, artıq demək olar ki, suyunun da rəngi tamamilə başqa görə olur. Yəni, tündləşməyə başlayıb, artıq. Bizim belə deyək də, məla ki, pəpətöyünəmiz hazır vəziyyətdədir və suyun rəngini həmin göstərəm sizə, görürsünüz, necə bir rəngi var, acılığının çıxma bir rəngi var, xüsusi sizə deyək ona və belə, görürsünüz, rəngi necədir və belə bu şəkildə olanda pəpətöyünəmizi götürürük, bilmədiyimiz o qədər otlar var ki, hansı ki bizim dağlarımızda yetişən gözəl faydalı otlarımız vardır ki, onlar çox dərmandır, yəni Allahın verdiyi nemətlərdir, onlar dərmandır. Biz də keçmişdə yəni dədə babalarımız istifadə edib, yəni otları unutmayaq və hər zaman istifadə edək ki, bədənimiz sağlam qalsın. Və indi sizə doğrayan anında necə yapışqan bir maddənin olduğunu göstərmək istəyirəm ki, doğrayanda o hissəsində xüsusi bir yapışqan maddə vardır ki, bıçağı vurduğunuz zaman yapışqan maddə ortaya çıxır. Baxın, həmin bu hissədə. Görürsünüz, baxın. Bir maddəsi vardır. Siz onu parçaladığınız zaman hansı ki o, yəni çox xeyirli bir vitamindir, xeyirli bir maddədir. Sinəyə, belə deyək də, bədənə çox xeyirlidir. Yəni, necə ki, heyvanın tumunda olduğu kimi yapışqan bir maddə vardır içərisində. Və hamısında bu əlavə etdik, daha sonra qarışdırıb, zövqə görə istəsəniz, içərisində təbii ki də qalan sıqı pendir, holland pendir də əlavə edə bilərsiniz. Küngüt və ya zəfəran da əlavə edə bilərsiniz zövqə görə.
belə tam şəkildə qarışdığına qədər mən bu ağda tavamı qoymuşam. İkisinə duğ yağ əlavə etmişəm ki, tam şəkildə qızsın. Tam şəkildə qızmış tavaya həmişə əlavə edin. İstər kartof, kartof qızardanda, istərsə də kükü bişəndə. Çünki əslində də sizin yeməyiniz yaxşı çıxmaya bilər. Əgər yaxşı qızmayıbsa, yapışa bilər və yaxşı çıxmaya bilər. Və artıq mən kükümü çevirmişəm. Birazdan isə sizdə üçün servis formasını başlanğıcda göstərmişdim. Yəqin ki, görürsünüz bu şəkildə olur. İstəsəniz bir başqa vasitəsilə tərsinə çevirə bilərsiniz. İstəsəniz də mənimki kimi rahat olsun deyə tən yarı bölüb, sonra isə onu da yarı bölərək çevirə bilərsiniz. Və yaxud da 6 yerə bölərək çevirə bilərsiniz. Heç bir fərq etməz. Çox gözəl alınıb, baxın, kükümüz bilməyənlər mütləqa izləsinlər və bir daha xatırlasınlar, yəni super almışdı, çox gözəl dadı var idi. Burada isə popkornlarım var. Popkornları patlatmaq əvvəlki videolarımda var, lap ilk başlayan YouTube-a anlarda. Amma onu sizə deyim ki, popkornu patlatmaq düzü çox adam bilir, bilməyənə üçün deyim ki, tavanı yaxşı-yaxşı qızdırıq, yağ əlavə edirik, daha sonra yağın üzərinə biraz duz əlavə edə bilərsiniz ki, üstünüzə sıçramasın deyə popkornları yuyuq və daha sonra suyunu süzdükdən sonra, yəni bir saqqə vasitəsilə suyunu götürə bilərsiniz. Və qızmış tavamıza əlavə edə bilərsiniz. Əvvəlcədən yağın üzərinə duz tökməmişsinizsə, popkornun üzərinə duz və sarı kök dökərək tavanın ağzını örtürsünüz və görürsünüz, artıq yavaş-yavaş popkornlar patlamağa başlayır. Sarı kök döktüyünüz zaman çox dadlı alınır, həm rəngi çox gözəl olur, yəni görünüşü çox gözəl olur, həm də dadı çox dadlı olur. Zövqə görə popkorna duz əlavə edərkən istəsəniz şəkər tozu da əlavə edə bilərsiniz, əgər istəsəniz, istəməsəniz də əlavə etməyin. Və daha başqa videolarımda da var, popkorn, şokoladlı popkorn və s. istəsəniz oradan baxıb izləyə bilərsiniz videolarıma, girərkən izləyə bilərsiniz. Sadəcə xatırlatmaq amacı ilə bunu sizlə üçün paylaşdım. Tavada biraz qalıb yanıq olanda daha çox popkorn xoşuma gəlir. Bilmem, mənimki kimi elə popkorn sevənlər varmı? Əgər elə sevirsinizsə, biraz daha çox saxlayın və o zaman elə biləm çox dadlı olur deyə düşünürəm. Və bu da kompotumun rəngidir. Çox fərqli bir rəngi alınır. Əslində, çox başqa bir rəngi alınır. Çünki mən qarını da əlavə etmişdim. Amma tək nardan əgər kompot etsəniz, indi nar yetişən vaxtı deyil. Amma sezonunda etsəniz, nar kompotu qırmızı olur, yəni rəngi. Mən qabığı, bir də şaftal, limon da əlavə etdiyim üçün rəngi bu şəkildə alınıb. Amma dadı çox gözəl idi. Və inşallah ki, sezonunda narın özündə mütləqa sizlər üçün kompot edərək rəngini göstərəcəm və fərqini göstərəcəm sizlər üçün. Thank you.
videomuz sonunda kadr düzeltmesi ile tamamlamak istedim. Eğer bu aya kadar izlediğinizsə, dəstək verdinizsə, bəyəndinizsə, yorum yazdınızsə və reklamlarımı da izlediğinizsə, izlediğiniz üçün sonsuz teşekkürümü bildirim. Siz də edin, nuş edin və nuş olsun.